Azərbaycan Prezidenti 2017-ci ili İslam Həmrəyliyi ili elan edərkən, əlbəttə ki, 2016-cı ilin multikulturalizm ilinin daxili məntiqindən çıxış edib bunu belə etdi və elə güman edirəm ki, bu İslam Həmrəyliyi ili də Azərbaycan üçün multikulturalizm ili olan qədər uğurlu olacaq və xalqımızı, dövlətimizin apardığı siyasəti, onun tarixini, mənəviyyatını, ədəbiyyatını həm xarici ölkələrdə daha yaxından tanıyacaqlar, həm də xalqımız bir daha özü öz keçmişinə, daxilinə, bugününə, sabahına bir daha nəzər salacaq və doğru düzgün nəticələr çıxardıb, doğru düzgün hədəflərə doğru irəliləyəcəkdir. Dünyada mövcud olan səmavi dinlərin nümayəndələri ilə Azərbaycanda müsəlman camiyəsinin, müsəlman cəmaatının bir yerdə dostluq, qardaşlıq, mehribançılıq şəraitində yaşamaları artıq bütün dünya üçün son dərəcə ibrətamiz və son dərəcə məqbul görülən bir haldır. Bu istiqamətdə digər dünya dinləri ilə ünsiyyətin daha dərindən qurulması, daha əhatəli qurulması elə güman edirəm ki, Azərbaycanda olan dini harmoniya, din istiqamətindəki mənəvi harmoniyanın mövcudluğunu bütün dünya ictimai qurumlarına, dünya xalqlarına bir daha göstərəcəkdir.